Təb mənə meydanda gecə ilə gəlib, soruşma surətini neçə ilə gəlib. Təb mənə meydanda gecə ilə gəlib, soruşma surətini neçə ilə gəlib. Soruşma surətini neçə ilə gəlib. Təb mənə meydanda gecə ilə gəlib, soruşma surətini neçə ilə gəlib. Burda surfirizmi desəm deyərlər, sənətə qoyub izmi desəm deyərlər. Mən Rəşallah sözümü desəm deyərlər, Şiryen ortalığa cüzə ilə gəlib. Şiryen ortalığa cüzə ilə gəlib. Canım fəda, canım fəda rənginə bayrağımızın. Canım fəda rənginə bayrağımızın. Şəhidlərdir bəzəyi bu torpağımızın. Unutma ilk zəfəri Qarabağımızın. Polad Əşimov qalan küçə ilə gəlib. Polad Əşimov qalan küçə ilə gəlib. Təb mənə meydanda gecə ilə gəlib. Sən dediyin fason başqa fasondur. Sən də işləməyən bu mikrofondur. Sən də işləməyən bu mikrofondur. Şakir də meyxanədə çempiondur. Necə ki Rəfail karate ilə gəlib. Necə ki Rəfail karate ilə gəlib. Təbim arada gəlib atıb oyansa, çalış ki dünyanı bağlama şansa, çalış ki dünyanı bağlama şansa, şəhidlərin kim ki haqqını dansa, elə adam həyatı ləkə ilə gəlib. Elə adam həyatı ləkə ilə gəlib. Dostlarımı sınamadım bağışlayın. Dostlarımı sınamadım bağışlayın. Səhvədəni qınamadım bağışlayın. Qardaşlar tanımadım bağışlayın. Hansı xoruzdur bu beçə ilə gəlib. Hansı xoruzdur bu beçə ilə gəlib. Rəşad da meydanı təşkil eləyir, sözünü deyir, bu cür təhlil eləyir. Bu beş nəfər Bakını təmsil eləyir. Sumqayıtlı da təhlükə ilə gəlib. Sumqayıtlı da təhlükə ilə gəlib. Təb mənə meydanda gecə ilə gəlib. Sumqayıt da qonağı məylə bıraxdız. Yəni arxa dayağı məylə bıraxdız. Boğaz yaşlı uşağı məylə bıraxdız. Hamı deyir babadır nəvə ilə gəlib. Hamı deyir meydana ürəklə büyün girmişəm. Necə gedəcək meyxana bildirmişəm. Rəşadı bayaq teşbeteşdə sürmüşəm. Dağla aparmışam dərə ilə gəlib. Dağla aparmışam dərə ilə gəlib. Mən gələndə burnu xaram üçrüzü. Təbim gələndə yıxaram üçrüzü. Xosrovu ilə bir sıxaram üçrüzü. Deyərlər Ronaldo Pelə ilə gəlib. Deyərlər Ronaldo Pelə ilə gəlib. Sən bunun istəyini bəyənməyirsən. Bəlkə də dəstəyini bəyənməyirsən. Sumqayıtın neyini bəyənməyirsən. O kişi sən soy da ləfə ilə gəlib. O kişi sən soy da ləfə ilə gəlib. Var neçə mərhələ deyir xilidarlar, eyliyir öfsələ deyir xilidarlar. Biz deyirik belə deyir xilidarlar. Bugün ağıllı gizgicə ilə gəlib. Bugün ağıllı gizgicə ilə gəlib. Təb mənə meydanda gecə ilə gəlib. Zaman keçdi, ömür keçdi, qozaldız. Şilləri həşəratla eyni saldız. Şilləri həşəratla eyni saldız. Həstəlik bizə bitbirə ilə gəlib. Əcəylə deyək çəkilməyək bir yana, şair ürəklə girişər meydana, şair ürəklə girişər meydana. Zaur hələ ləfən qoyək bir yana, promoistaris lülüləklə gəlib, promoistaris lülüləklə gəlib. Var elə xəstəlik yoxdur çarəsi, var elə xəstəlik yoxdur çarəsi. Təzim edir Allaha yer kürəsi, təzim edir Allaha yer kürəsi. Deyir insana ələta surəsi, bəşər həyata möcüzə ilə gəlib, bəşər həyata möcüzə ilə gəlib. Gərək sınavda saxlayay ton deyək, eybi yoxdur, beşlikindən on deyək. Sumqayıtda biz necə şablon deyək, sözün xiridarı ələ ilə gəlib, sözün xiridarı ələ ilə gəlib. Hansısa alçaqlığa aldanmıyon, yoxdur, yoxdur, yoxluğa aldanmıyon. Ayəmi yoxlu çoxluğa aldanmıyon, bir dənə atomdur növə ilə gəlib, bir dənə atomdur növə ilə gəlib. Gərək səninlə qoşlum fikir deyim, eybi yox bu qafiyə ilə bir deyim. Bir yox bu qafiyə ilə bir deyim, qalbadal bu ilə necə şair deyim. Rəşad apasın qafiyə ilə gəlib, Rəşad apasın qafiyə ilə gəlib. Bir yanmır, bir nə diyanmır deyir, apasını şair nə diyanmır deyir. Bir nə qədi şakir nə diyanmır deyir, zivə kimi oğlandı zivə ilə gəlib, zivə kimi oğlandı zivə ilə gəlib. Həmişə qəmkədər seçib qardaşım, axşam seçib, səhər seçib qardaşım. Şəhid anası nələr seçib qardaşım, şəhid anası nələr seçib qardaşım. Övladı tabutda tikə ilə gəlib, övladı tabutda tikə ilə gəlib. Övladı tabutda. Meyxananın başqa cürdü yolları, meyxananın başqa cürdü yolları. Aktyor təmsil eyliyir rolları, aktyor təmsil eyliyir rolları. Burada qalıb meyxananın dolları. Üstümə türk abi lirə ilə gəlib, üstümə türk abi lirə ilə gəlib. Mən deyərəm səni edərəm halbahal, meyxanada salma cinan qalqmağa. Xosrov demir mən deyərəm dalbada. Sənətə yüksək dərəcə ilə gəlib, sənətə yüksək dərəcə ilə gəlib. Thank you.
Qombu dəqiqə eyliyərəm halbahal Ortalığa salmışınən qalmağa Xosrov demir, Rəşad deyir dalbadal Bilmirəm hansı lahiyə ilə gəlib Bilmirəm hansı lahiyə ilə gəlib Rəqibləri axtararaq seçmişəm Yüz ösmüşəm, sınaqda bir biçmişəm Mən həmşə deyəndə hücuma keçmişəm Bu cür deyən müdafiə ilə gəlib Bunlar deyən müdafiə ilə gəlib Uşaqlara yaxşı verin tərbiyə Ay maşallah ləzzet elədi qafiyə Adam var ki dilinə deyəmir iyə Spillə gedir Sağır sən deyən çox yaxşı söz idi Qafiyə bağlanmadı bu düz idi Sən dediyin şəhid mübariz idi Zəddi də Seyyid Şəcərə ilə gəlib Zəddi də Seyyid Şəcərə ilə gəlib Sağ ol Bu yanda Şakir də ürəklə deyib Bu yanda Şakir də ürəklə deyib O birisi şair də ürəklə deyib Orada komandir də ürəklə deyib Döyüşə igidlərimiz ürəklə gəlib Döyüşə igidlərimiz ürəklə gəlib Mən elə deyim mənə təşəkkür eylə Allah bəyənməyər təkəbbür eylə Meyxana futboldu təsəvvür eylə Zədələmişəm yetimi zədə ilə gəlib Zədələmişəm yetimi zədə ilə gəlib Mən deyirəm xəyallara dalcına Yaxşı deyən olanda əl çalcına Futboldursa ehtiyatlı ol cına Üstümə hakim vərəqə ilə gəlib Üstümə hakim vərəqə ilə gəlib Məndə qafiyə var gecə ilə gəlib Soruşma surətini neçə ilə gəlib Soruşma surətini neçə ilə gəlib Xosrovun da var deməyə ilhamı Rəzət eləyir meyxananın axşamı Dalbadal deməyimə bələh dürhamı Rəşad nöşün şəkçi şübhə ilə deyək Rəşad nöşün şəkçi şübhə ilə gəlir Bizdə də meyxanı olub müxtəlif Öyrədərəm mən sənə hərif hərif Öyrədərəm mən sənə hərif hərif Şəhid anası deyir oğlumun həyif Toyunu gözləmişəm xərə ilə gəlib Toyunu gözləmişəm xərə ilə gəlib Ocağı qalışdırırsan qalınmayıb İstədiyin havaların salınmayıb Şeynə Laçın asan alınmayıb Ordumuz ora dağ dərə ilə gəlib Ordumuz ora dağ dərə ilə gəlib Cəhdələ olma yalanın sahibi Bu candı canandı canın sahibi Görək zuhur edir zamanın sahibi Bir gündə görək gütümə ilə gəlib Bir gündə görək gütümə ilə gəlib Təb mənə meydanda mülə ilə gəlib Təb mənə meydanda gecə ilə gəlib Təb mənə meydanda gecə ilə gəlib Var o